Saray qəsəbəsində 69 minə paket kupçalı ev. Yerləşdiyi ərazi də Gəncə kəndirindən dönəndən sonra yəqin ki bir 350-400 metr məsafədədir. Bax əlimdədir kupça. Evin də kupçası var, torpağın da kupçası var. Paket kupça. Bax ünvana qədər yazılıb. Yəni alan kimi birbaşa düşəcəksiniz qeydiyyata. Kurqavoy kubiklə tikilib yenə həmişəki kimi 60-ın 40-a fundamenti var, üstündən də 20-nin 40-a kəməri var. Belə şəbəkə pəncərələri var. Görürsünüz fərqlidir dizaynı biraz. Burasının ümumi tasofka emisiyadır. Evdə hasarda. Bir hissəsi bir rəngli, bir hissəsi bir rəngli. Bax, qəşəng bir-birinə uyğunlaşdırılmış bir evdir. Evimizin bu tərəfindən də məsafəsi var, arxa tərəfindən də ara məsafəsi var. Yəni hasara ev oturmayıb, onu demək istəyirəm. Burada da kombimizin yeridir. İşıqlar da qoyulub, şəbəkə pəncərədir. 1, 2, 3, 4, 5, 6, 7 daş kürsülü evdir. Orada da padvalı var, görürsünüz. Padvalı var. Evimizdə hasarlarda bax belə ramkalar var. Bir ramka orada, bir ramka da buradadır. Hasarın qıraqları belə, ev qarışıq, bütün sokol, hamısı bax belə qabancıqla bəcədilib. Bu da trapımızdır. Kanalizasiyasındakı mərkəzidir. Qaz, su, işıq sayğacları da var. 69 mindən də mütləq endirim eləyəcək ev sahibi özü. Yavaş-yavaş gəlin evə baxaq. Yaxşı endirim olunacaq bu evə. Gəlib yaxşı tez baxa bilirsiniz inşallah. Ayaqqabı ilə girmək olar. İnşallah evə tez baxa bilirsiniz, yaxşı endirim olunacaq. Girən kimi belə bir koridordur. 3 otaqlı evdir. 3 otaqlı evdə 69 min manatadır. Saray qəsəbəsində Gəncə kəndirindən 400 metr məsafədə. Birinci gəlin qonaq otağına baxaq. Bax bu qonaq otağıdır. Görürsünüz zalı. Belə qəşəng geniş səliqəli zalı var. Pəncərəsi də yenə açılan buradan düz öz həyətinə baxır. Burada TV stentin yeridir. Qıraqları bax belə dekor kimi bəcədilib. İşıqları da var. Bir dənə də buradan buranı çəkək. Burada da bax belə bir xüsusi belə bir dekor düzəldilib. Yəqin ki divan kreso burada olacaq da. Bax belə yerində də pol vurublar. Polun üstündən laminatı vurublar. Yəni standarta uyğundur. Altındakı salapanına qədər qoyulub. Bu da mətbəximizdir. Bax belə mətbəxdir. Görürsünüz mebel arası keramikada vurulub. Radiatorların yerlərinə qədər hazırdır. 69 minə deyir, indi biraz da gəlb qiymətində indirim elətdirə bilsiniz. Yaxşıdır, kuxuna mebeli, kombi radiatorda öz alıb qoyarsınız. Bu da yataq otağıdır, baxın. Görsünüz də boyda yataq otağı. Bax, axıra qədər gedirəm ki, görəsiniz. Bax belə, bir yataq otağı buradadır, bir yataq otağı da buradadır. Bax, bir yataq otağı da burada. Bax belə, 3 otaqlı evdir. Ev ümumilikdə 11-in 8-ədir. 11-in 8-ə. Gələndə inşallah özünüz görəcəksiniz. Bu da sanitar qovşağı. Bax belə. Qapılar da qəşəng, bax belə taclı qapılardır. Bir dənə buradan ümumi qapını göstərək. Bax belə taclı qəşəng naişli qapılardır. Sonra bir də zəhmət olmasa yaxınlaşaq bura. Bax bir də izah edirəm. Saray qəsəbəsində Gəncə kəndirindən dönəndən sonra 400 metr məsafədədir. 400 metr məsafəyə baxmayaraq düz darvazanın ağzından Sumqayıt marşrutu gedir. Düz qapının ağzından. Gələndən sonra burada görəcəksiniz Sot yarımın içində 3 otaqlı evdir. Deməli 11-in 8-ə. 11-in 8-ə evdir. 69 min manata deyilir. Paket kupçalı evdir. Qaz, su, işıq sayğacları var. Kanalizasiyası mərkəzidir. Alar almaz birbaşa qeydiyyata düşə biləcəksiniz. Allah Allah'ın da satanı da xeyir versin.